Kanalımıza müraciət edən şəhid qardaşı Ədalət Əhmədov bildirir ki, Ulduz MMC şirkətindən kvadratı 400 manat hesablanaraq 83 kvadrat metrlik ev alıb. Həmin məbləğin 24 min manatını ödədikdən sonra isə mənzilin inşasının davam etmədiyini görərək Korrupsiya və Rüşvətxorluqla Mübarizə İdarəsinə müraciət edib. Nəticədə ödədiyi məbləğ təsdiqini tapdıqdan sonra vətəndaşa geri verilib. Və vətəndaş həmin vəsaiti Şərulu İsfəndiyar kimi tanınan iş adamını ödəyərək ev alıb. Müqavilə sənədində hər kvadrat metr üçün 400 manat ödəniləcəyi yazılsa da, İsfəndiyar Axundov hər kvadrat metri 850 manat olaraq hesablayıb. Bu da şəhid ailəsini çıxılmaz vəziyyətə salıb. Hadisənin detalları barədə daha ətraflı video reportajda. Bizim problemimiz Şərulu İsfəndiyar müəllimləndi, ondan bağlıdır. Və ondan əvvəl mən Ulduz MMC-dən anam şəhid anası. Yəni, Ulduz MMC-dən ev almışdıq. Burada da göstərildiyi kimi kvadratı 400 manatdan. Burada da hamısı qeyd olunub. Kvadratı 400 manatdan. 83 kvadrat olan mənzili. Kvadratı 400 manatdan almışdıq. Sonra o mənzilin müəyyən hissə 24 min manatına biz ödədik. Hissə deyilən vaxtlarda ödədik. Sonra gördük ki, bu mənzil tikilmir, bizi aldadırlar. Sonra mən, burada da sənəfə göstərdim, Korrupsiya İdarəsinə məktubu yazdıq. Bunlar da biz verdiyimiz pulu təsdiqləndi, həqiqi çeklərlə təsdiqləndi, ödədiyimiz bilindi. Və həmin o 23 min manat İsfəndiyar müəllimə ilkin ödəniş kimi ödənildi və bizə ev verdilər. Siz birinci evi Ulduz MMC-dən almışdınız? Bəli, Ulduz MMC-dən almışdıq. Nəyə görə dəyişdiniz? Ulduz MMC nə oldu? Ulduz MMC bizi gördü ki, alladır. 1-2 il allatdı. Gördü ki, ev tikilmir. Biz də pulu dayandırdıq. 24 min manat pul verəndən sonra hissəsində çeklər də hamısı buradadır. Ondan sonra aramızda olan müqavilə də pozuldu. Ona görə biz dayandırdıq. Sonra o bəhanələrlə bizə dedi ki, tikiləcək bugün sabah. Sonra gördük ki, çox adam alladıq. Biz Korrupsiya İdarəsinə müraciət elədik. Və çox sağ olsun, onlar da bizim haqlı səsimizi baxdılar. Bu pul təsdiqləndi. Şərulu İsfəndiyar müəllim ilkin ödəniş kimi o müəllimə götürdü o pulu. O bizə ev təqdim elədi. Biz də o evi sağ olsun, çox sağ olsunlar, şəhid ailəsinə kömək elədilər, o evi remont elədik. İndi anam bir həmin evdə yaşayır. Sonra 10 illik ipotekanı götürdük o pulu. Burada, sonra bu Korrupsiya İdarəsində təsdiqlənmiş sənəd, burada göstərir, 33.200 manat məbləğ ümumi 83 kvadrat olan mənzilin puludur. Bundan da burada da göstərilir. Bir dəqiqə bağışlayayım. 23 min manatı ödənilib İsfəndiyar müəllimə. Bu, Korrupsiya təsdiq elədiyi sənədi, 23 manat kvadratı 400 manatdan olan sənədi İsfəndiyar müəllim bizə 850 manatdan hesablayıb. Nəyə görə bir şahid aləsi, nəyə görə alladır? Bu sənəddə də heç nə göstərilir, verdiklərin sənədini heç birində göstərilmir ki, kvadratı neçə, bəlkə də biz razı olmazdıq o vaxt ona. Ona görə də İsfəndiyar müəllim bəli altında 1 milyonluq maşın sürür şəhid ailələrinin pulun hesabına, camadı allada. Mənim şikayətim bax bundandır. Milyonluq maşını sürən insan bəli, ancaq qan içən olar da, xalqına, dövlətinə qarşı qan içən. Buna necə göz yumulur, mən bilmirəm. Aidiyyət orqanlardan xahiş edirəm. Bu korrupsiyaya təsdiqlənən pulu, kvadrat hansı ki 400 manatdan təsdiqlənib, bunu xahiş edirəm, 800 manatdan yox, əvvəlki vaxtı kimi o 400 manatdan özdə həmin o evlə bu evin arasında cəmi 4 dənə bina var. Nəyə görə bu 850 manatdan hesablanıb? İndi bu dəqiqə həmin yasamalda 850 manat kvadrat ev yoxdur. Şəhid ailəsini bu qədər allatmaq olarmı? Şəhid anasını bu qədər allatmaq olarmı? Özdə dedilər ki, şəhid anama dedilər ki, yaşın çox olduğuna görə sənin adına olmaz bu ev. Fikirləri əvvəlcədən bəlliymiş, prosto biz bilməmişik. Bax, belə bu şəhid anasını, bax, belə İsfəndiyar müəllim anladı. Beynəlxalq bankda da gedirik. Beynəlxalq bank deyir ki, İsfəndiyar müəllim deyir ki, beynəlxalq banklıqdır. Beynəlxalq bankda dəfələrlə bizə deyib ki, bəs belə-belə, əgər pulu ödəməsəz, evdən gəlib çıxardacaqsa, ev yoxdur, gəlsinlər, çıxarsınlar,
biz bilərik ki, bir şəhər adaləsi kimi beynəlxalq banka və yaxud İspəndiyar müəllimə bir dənə ev bağışlamışıq. Dövlətə yox, dövlətə bağışlasaq uf da demərik. Dövlətimizə canımız da qurban. Amma İspəndiyar müəllim kimlərinə ya da beynəlxalq bankda Gülnar xanım var, onun yanına hətta çıxdıq. Şəhər anasına elə bir üz göstərdi ki, elə bir ki, onun yanına çörək istəməyə gəlmiş, dilənçiyik. Bu qurumlardan yəni sözümü onlara çatdırım ki, məni qəbul eləsinlər. Mən bu sənədlərimlə bir daha sübut edeyim ki, İspəndiyar müəllim nə qədər bizim kimi şəhid ailələrinin, kasıbların nə qədər alladıb o milyonluq maşını sürür. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.